Salam Vüqar müəllim, salam mələkim. Necəsiz? Şeyh Uzaqovuz necədir? Şükür Allaha. Özünüzü təqdim edən zəhmət olmasa? Xəliyev Şahverdi, Şamaxı rayonundan Sumqayıtda yaşayıram. Şəhid Elçin Şıxəliyevində, eləmi? Xəliyev Farizin atası. Farizin atası. Şahverdi müəllim. Bəli, bəli, işləyəm. Bəli, işin olsun. Buyurun. Vüqar müəllim, başımıza bir hadisə baş gəlirdi. 20-ci il müharibə başlamamışdan qabaq oğlum ev almışdı Sumqayıt şəhərində. Onu tam təmir edək. Hansı oğlunuz? Şəhid oğlum. Şəhid oğlunuz, elə mi? Bəli, bəli. Sumqayıt şəhəri ünvanı indirin zəhmət olmasa? Baxça şəhəri. Zakir Fərəcovun şəhərçilik. Baxça şəhər ora özəldir. O da şeyin Zakir Fərəcovun şəhəridir də şəhərciydi. Bəli, bəli, şəhərciydi. İkinci şəhərciydi. İkinci şəhərdir. O icra başçının özünün şəxsi şəhəridir. Bəli, elə çıxır. Orada ev almışdı. Elə ki, 20-ci ildən oğlum ev almışdı. Təmirsiz. Bir siftə ilkin bir hissəsini təmirə elə başladıq. Pandemiya düşdü, müharibə başladı. Oğlum getdi müharibəyə, təmiri dayandırdım. Sonra elə ki, oğlum şəhid oldu, Fariz. Həmin vaxtdan təmir eləyə bilmədik, başımız qarışdı. 2022-ci ildə Facebook vasitəsilə tikinti şirkəti rast gəldi. Emin Mehraboğlu, Nəbiyev Emin Mehraboğlu, Mehraboğlu tikinti şirkəti. Onunla əlaqə saxladıq, gəldi, baxdı, dedi, mən bunu 14 minə təmir edirəm. Ya Şamaxı da. Təfil verərəm sizə. Neçəyə razılaşdı? Evin içini, neçə kvadrat evidir? 102 kvadratdır. Aha. Yarı hissəsini özümüz təmir eləmişdik, müharibə başlamamışdan qabaq. Aha. Müharibə başladı, işlər dayandı, oğlum da şəhid oldu, işlərimiz qaldı yarımçıq. Başımız qarışdı. 22-ci ilin fevral ayında Mehraboğlu ikinci şirkəti ilə danışdıq, gəldi, ölçdü. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Mehraboğlu tikinti şirkəti. Bəli, bəli. Yəni, bax, görə o da tapa bilərsən, Mehraboğlu tikinti şirkəti. Əhmədlidə zıx şosesində yerləşir. Aha, bu şirkətlə müqavilə bağlanır. Xətərlərdə zıx şosesində yerləşir həmin şirkət. Müqavilə bağlanır, eləmi şirkətlə? Bəli, şirkətlə müqavilə bağladıq 14 minə, 13 min naq pulumuzu verdik. Dedi, bir aya təhvil verəcəm. Bir ayda biraz pulu aldı, çıxdı getdi, bir qismin təmir elədi, çıxdı getdi. Vüqar müəllim, o vayna dursun, hələ evin haçarlarını da götürüb aparıbdı. Həmin adı nədir şirkətin sahibinin? Emin Nəbiyev, Emin Mehraboğlu. Emin Nəbiyev. Hal-hazırda işlər 2 il 7 aydır da işlər Xətər Rayon Məhkəməsində Hakim Şəhriyarın Əliyevin zirasındadır. Hələdir yerinə yetirilmək olmur. Niyə? Emin haçarları da ondadır. Götürüb aparım Emin'də. Mənə bir şey çatmadı. Şafirdim mən. Bəli. Bunlar pul alıb sizdən, düzdür mü? Və 13 min pul alıb, yarı hissəsini təmir elədi, yarı hissəsində evində haçarını götürüb, çıxıb gedib. Niyə? Biz gedib heç görüşmüyüksünüz, özünüz demişsiniz ki, bilirmi o ev şəhid evidir? Bəli, bəli, şəhidə ayıb sənədə. İtlaq şəhid evi olmadı. Bu adam, əgər müqavilə bağlıysa, rəsmi qaydada pul alırsa, eləməli, don, boşdur, don eləməyə. Bəli, onu axıra qədər eləməli, da imtina elədi təmirdən. Müqavilə də qalıb, özü də hal-hazırda Əhmədlidə yaşayıb, nə məhkəməyə gəlir, nə telefona cavab verir. Necə yəni məhkəməyə gəlmir? Bu şirkət sahibi deyil? 4 dəfə məhkəmə olub, heç birinə gəlmir. Şirkət bağlanıbdır, yoxsa işləyir? Bilmirəm, xəbərimiz yoxdur, əlaqə saxlaya bilmirik, telefonumuza cavab vermir, 4 dəfə nömrə dəyişibdir. Nə olsun orada? Onun məcburi gətirilmə qaydası var da məhkəmədə, hakim qərar qəbul edir. Adamın məhkəməyə məcburu gətirməsə və ya da gəlmək istəmirsə, tapılmırsa onun haqqında qərar verməlidir də, həmin şirkətə yönləndirməlidir. Hakim Şəhriyar Əliyevin icrasındadır, 6 dəfə məhkəməyə gedib gəlmişik, gətizdirə bilmirlər onu. Axırda ekspert təyin elədilər, ekspert də gəldi, görülən iş barədə rəy yazdı, hələ də bir xəbər yoxdur. Valla, nə deyim, başa çıxmadım, açıqı bir şey başa çıxmadım, niyə belə eləsin ki? Özü nə deyir sizə? Özü heç bir şey, özü ilə danışa bilmirik, cavab vermir telefonumuza. Cavab vermir, ged idarəsinə da, idarəsi də yoxdur.
idarəsini tapa bilmirik. Demirsiniz, Əhmətli də yerləşir zığ yolunda. Əhməd Xətai rayonu zığ şosesindədir. Gedir o həmin ünvana, o deyirlər belə şey şirkət yoxdur. Bəs siz onu tapanda necə kiminlə müqavilə bağladınız onda? Emin Nuriyev. Harada müqavilə bağladı? Küsələ bağladınız müqaviləni? Yox, evdə, şeydə, Sumqayıtda. Bəs Sumqayıta gəlib orada Sumqayıtda təmir iş aparırlar onlar? Orada gəldi orada, şey, baxdı orada müqavilə bağladı, pul apardı, Ceriz bankla köçürdü, bunun şirkətin hesabına. Hə, bankla, ödəmələr də bankla olubdu, yəni nəqd olmuşdu. Bəli, Kapital Bankın şey, milyon ödəmə ilə onun hesabı, bank şirkətin hesabına. Əlimizdə hazırlı çekimiz də var, müqavilələr də var. Vüqar müəllim, o həvva ilə dursun. Gəlib Sumqayıt kanalında, gəlib biz orada olmayanda çəkiş aparıb ki, mən şəhid evim pulsuz təmir edirəm yalanla. Harada, harada? Gəlib Sumqayıt kanalından çəkiş gətirib ki, həmin evə Sumqayıt televiziya kanalında? Bəli, Dünya TV-dən çəkiş gətirib, yalandan çəkiş aparıb ki, evdə mən şəhid evim pulsuz təmir edirəm. Ay, va, bu alçaqlıqdır, ha, bu elə bir şeydir. Bəli, xahiş edirəm bizə kömək edin. Valla kömək edin deyəndə indi burada bizim yayımımızı hüquq mühafizə orqanları dinləyir. Məhkəmə də dinləyir. İndi mən valla bilmirəm, yəqin ki bir nəticəsi olar inşallah. Çünki belə olmaz, bu dələduzluğun pik həddidir. Həm də şəhid ailəsidir. Şəhid ailəsi deyil, şəhidin evidir. Şəhid ailəsi deyil, deyil mi? Şəhidin şəklini də evin qabağına vurmuşuq. Amma tanıyır, gəlib gedən hamısı baş şəhər şəklə. Mehrəboğlu şirkəti, dostlar, kim tanıyırsa xahiş edirəm, bu şirkətin yerini bilən varsa, bizimlə əlaqə saxlasınlar. Göstər onların o videoları zadların, görsün, cəmatı necə alladırlar. Bilənsinə reklamlar yayırlar ki, güya bu adamlar həqiqətən də təmir şirkətidir. Baxın.